Sabahınız xeyir olsun, əziz tamaşaçılar. Həftə sonudur, istirahət zamanıdır. Bu o deməkdir ki, irəliləyən dəqiqələrdə buralar çox maraqlı olacaq. Odur ki, ekran qarşısına biraz yaxın əyləşin. Çünki Biraz TV efirdədir. Getdik! Ədəbiyyat, söz sənəti min illərdir ki, insanların özünü ifadə etmə vasitəsidir. Şeir bu mənada ən təsir edicidir. Şeir yazmaq bir yana, onu xoş təsir edici səsləndirmək isə böyük istedaddır. Və o istedad bugün bizimlə olacaq. Bədii qirayətçi, söz mühəndisi, Xəzər Süleymanlı gəlir. Qarşılayın. Bravo, musiqiçilərimizi alqışlayıram. Xoş gəlmisiniz Xəzər bəy. Necəsiniz? Yaxşı, əla, hər şey qaydasındadır. Gəlişinizlə studiyamız poeziya ilə sanki doldu. Nə gözəl. Əslində bura gələndə adam istər-istəməz artıq o poeziya əhval ruhiyyəsinə köklənir. Çünki Azərbaycan televiziyası yəni təməlindən poetik olub həmişə. Xəzər bəy, adətən insanı bir sahəyə marağı yaxud ətrafındakı hansısa təsirlər gətirir də. Xəzərin sözə, şeirə, marağı nə vaxt yaranıb? Əslində, desəm ki, bu uşaqlıqdan olub, yalan danışmış olaram. Çünki uşaqlıqda tamam maraqlarım başqa istiqamətlərə idi. Heç demək olar ki, şeirlə heç bir bağlılığım yox idi. Sadəcə, bir müddətdən sonra şeir yazmağa başlamışdım. Və o şeirləri səsləndirəndən sonra şeirlərə görə yox, səsləndirmələrə görə müəyyən insanlar, təbii ki, ciddi hesab elədiyim insanlardan söhbət gedir. Yaxşı fikirlər söylədilər, təbii ki, səslə, səsləndirməklə bağlı, bədii qirayətlə bağlı. Ondan sonra baxdım ki, mənim özümü də qane edir şeir səsləndirmək. Açığı, indi həmin dövrə baxanda heç inanmazdım ki, gəlib, bura qədər gələ bilərdim. Qısa da olsa, uşaqlıqda səhv eləmirəmsə, musiqi ilə də bağlılığınız olub. Hətta ifa etdiyiniz aləti qardaşınız sındırıb. Bəli, yaxşı ki sındırıb. Musiqi ilə elə orada deyəsən sağollaşmısınız, hə? Bəli, bəli, elə həqiqətən deyil olmuşdu. Uşaq vaxtı tara gedirdim, yəni musiqi məktəbinə çox böyük marağım var idi simli alətlərə. Tarla məşğul olurdum. Təbii ki, uşaq idik. Bir-birimizi biraz əsəbləşdirəndə qardaşım məni tuta bilmədi. Acığını tardan çıxdı, çırptı yerə tarı sındırdı və ondan da mənim musiqi kariyerəm nöqtələndi. Deməli, yaxşı qaçmağı da bacarırsınız, hə? Bəzi məqamlarda lazımdır. Lazım olanda olar. Qorxunu vaxtında tərk etmək cəsarət rəmzidir. Arif bu zonalı var, bizim gözəl şairimiz onun sözüdür, həqiqətən. Bəzən qorxunu vaxtında tərk eləməyin özü də bir cəsarətdir. Məncə, tuşun əsl zamanıdır. Özünüzün də çox gözəl şeirləriniz var, bayaq da qeyd etdiniz. Amma maraqlı olan odur ki, səsləndirməyi və yazmağı hansını özünüzə aid edirsiniz? Əslində, səsləndirmə hal-hazırda daha çox, belə deyək, özümü tapdığım sahədir. Yəni, artıq mənim həyat tərzimə çevrilib, işimə çevrilib. Bir yerdən sonra başa düşdüm ki, mən bədii qirayəti özümdə müdafiə eləyə bilərəm. Hətta ki, hansısa tənqidlər olsa müəyyən mənada mən o tənqidlərə sinə gərə bilərəm. Amma şeir yazmaq elədir ki, şeir çox çətin bir sahədə həqiqətən. Bizdə düzdür, son zamanlar biraz çox kütləvi hal alıb şeir yazmaq, şeirlə bağlı məsələlər çox belə aktualdır, amma onların arasından özünüz bilirsiniz, yəqin ki, indi poeziya ilə maraqlanandan bilir ki, ciddi müəllif, ciddi yazar kimi meydana gələn çox az qələm sahibləri var. Düzdür, bu sahədə də müəyyən şairlər, yazıçılar dəstək olurlar ki, yəni şeir yazmağa davam etməlisən. Amma hələ ki, nə isə düşünürəm ki, yazdığım şeirləri müdafiə eləyə bilməyəcəm, əgər tənqidlər olsa. Çünki razılaşmalı olacaq. Mütaliyyəmi artırmalıyam, müəyyən şeylər var. Çünki şeirin artıq
tamam üslubu dəyişib müasir dövrdə, əvvəlki ənənəvi şehir qaydasından tamamilə çıxıb, biz də dünyada gedən o poeziyanın müəyyən o inkişaf var ki, ondan ayaqlaşmalıyıq. Mən isə dünya poeziyasını izləyə bilmədiyim üçün ənənəvi şehirdə də yazmaq istəmirəm. Çünki ənənəvi şehir kifayət qədərdir. Bugün istənilən yerdə axtarsaq, o şehirlərdən milyonlarla eyni mövzuda şehirlər tapa bilərik. Doğrudur. Belə başa düşdüm ki, sizin üçün şehir yazmaq daha çətindir. Çox çətindir. Çox çətindir, bəli. Bir mühəndis ya da iqtisadçı niyə şair olur? Bu düşünürəm ki, bizim özümüzdən asılı məsələ deyil. Yəni, şair nəzərə alsaq ki, nə oxumaqla, nə təhsillə, nə xüsusi bir qaydalarla insanda formalaşmır. Bunu insan hansısa bir məqamda özündə hiss edir. Bu da yəqin genetik kodlarla onlara aid bir şeydir ki, bu özünü bir üzə verir insanda. Yəni, mən şair olmaq üçün xüsusi nəsə bir addımlar atmamışdım. Şeir yazmaq üçün. Sadəcə, baxırdım ki, müəyyən qafiyələnmələri arda-arda düzə bilirəm. Və sonra baxırdım ki, hansısa bir sözü başqa tərzdə deməyi bacaram. Təbii ki, bu insanın özünü kəşf mərhələlər olur müəyyən məqamlarda. Ondan sonra haradasa, belə deyə, məndə özünü göstərmişdi. Amma bir mühəndisin şair olması, düşünürəm ki, bunlar tam başqa-başqa istiqamətlər olduğu üçün burada mühəndis olmaya da bilərdi, burada həkim də ola bilərdi, burada futbolçu da ola bilərdi, burada tam başqa bir sahənin nümayəndəsi ola bilərdi. Yəni, bu insanın özündə tapdığı bir məqamdır, yəni bir keyfiyyətdir, belə deyərdim. Onun məşğul olduğun, təhsil aldığın peşə ilə elə bir əlaqəsi olmur. Mən sizi hətta novator adlandıra bilərəm. Çünki biz öyrəşmişik ki, adətən belə pafosla, daha ağır təmkinlə şeir söylənilir. Amma siz adi dillə səsləndirirsiniz şeirləri. Tənqidlər çox olur yəqin. Əvvəllər tənqidlər çox olurdu. Hətta bəzi insanlar var idi ki, onlar sonradan bizim münasibətlərimiz çox yaxşı oldu və onların özləri də qəbul etdi ki, bizim tənqidimiz bəlkə də yersiz idi. Çünki, bilirsiniz, mən bayaq dediyim o bədii qiraət sənətini müdafiə eləyə bilərdim özümdə. Bunu niyə görə dedim? Səbəbsiz deyildi. Çünki mən məqsədli şəkildə şehri bu cür səsləndirmişəm. Mən bunu bacarıram deyə bu cür etməmişəm. Mən bilmişəm ki, bunu belə səsləndirmək istəyirəm. Ümumiyyətlə, düşünürəm ki, həyatdan böyük insana uğur qazandıran məqamda özünün fərqində olmaqdır. Özünün fərqində olandan sonra insan istənilən peşədə uğur qazana bilər. Və mən də şehri belə səsləndirmək istədim. Bu mənim üslubum idi, tərzim idi. Mən şehri belə görmək istəyirdim və ən azından mən şehirdən gözəl görünməyə çalışmırdım. Mən şehirdən qabağa keçməyə çalışmırdım. Mən sadəcə şehrin fonunda bir səs kimi insanların xatirində qalmaq istəyirdim. Yəni, o şehir onlara söyləyən bir səs. Bu, Xəzər Süleymanlı obrazı idi sadəcə olaraq. Nə qədərdə məşq eləsə, heç vaxt, belə deyək də, məsələn, Ramiz Rövşənin Qara Paltarı qadın şehrindən gözəl ola bilmərik və yaxud Səməd Vurğunun Azərbaycan şehrindən gözəl ola bilmərik. Biz onu pıçıltı ilə də desək, o insanlara təsir eləyəcək. Qışqıraraq desək də təsir eləyəcək. Amma mən özümdə bu üslubu, belə deyək, yaratmaq istədim və bir az nail oldum buna. Xəzərdən yaxşı. Kim şehir deyir ki, Xəzər ona baxıb, onu dinləyib, nəsə öyrənir, zövq alır ondan. Xəzərdən yaxşı şehir deyənlər çoxdur. Şairlərin özləri var, məsələn. Çünki onlar yazdıqlarını, o hissləri yaşayıblar deyə təbii ki, daha mükəmməl alınır onlarda. Məsələn, Ramiz Rövşən xalq şairimiz öz şehirlərini çox möhtəşəm səsləndirir. Məhəmməd Hüseyn Şəhriyarın öz şehirlərinə yanaşması çox mükəmməldir. Çünki yaşanmış bir hadisə var və heç vaxt Şəhriyarın hansısa bir şehrində təəssüflər olsun ki, mən nə qədər cəhd etmişəm, heç vaxt onun kimi şehir deyə bilməmişəm. Yəni, onun şehirlərini o gözəllikdə deyə bilməmişəm. Sırf bu sahədən əgər danışsaq, Həsən Əbulucu mən deyərdim, çox möhtəşəmdir. Səməndər Rzayevin çox gözəl şehir səsləndirmələr olub. Ümumiyyətlə, çox aktorlar var ki, onları araşdırmışam ki, onlar şehri necə deyiblər. Burada Həsən Məmmədov da var, tutaq ki, Şahmar Ələkbərov da var. Yəni, çox aktorlarımız var ki, həqiqətən şehri o qədər mükəmməl səsləndiriblər ki, elə mən düşünürəm ki, özümdə tapdığım bu üslubda, bu yolda onlardan gələn bir yolu idi. Çox maraqlıdır. Ən uğurlu səsləndirdiyiniz sizin fikrinizcə, şehir hansıdır? Səsləndirmədiyim şehirdə hələ ki. Yəqin ki, o şehri səsləndirməmişəm. Çünki hər dəfə istəyirəm ki, nə isə
fərqli bir tərs tapım, yeni, nəsə bir yeniliklərə can atım. Düzdür, bunun üzərində bir neçə dəfə müəyyən cəhdlərim olub. Hətta ritimlərlə hansısa qəzəli səsləndirməyə cəhdlər göstərmişəm. Bir ikisi dinləyicilər tərəfindən sevilib. Hətta bir ara Vahidin qəzəli ilə Chopin'in bir musiqisini, məşhur əsərini, bir remix variantına hazırlamışdıq və çox müsbət qarşılanmışdı. Düşünürəm ki, ən yaxşı səsləndirdiyim şeirə hələ var. Çünki istədiyim o məqama çatmaq üçün bu yoldan keçməliyəm. Gəlib o ən yaxşı səviyyəyə çatmalıyam. Yaxşı, bəs sizin məşhurlaşdıran şeir hansı olub? Ən çox kütləviləşən şeir heç gözləmədiyim halda olub bu. Əslində, o biraz aşıq şeirinə yaxın şeir idi. Şeirin adı belədir, necəsən zalim. Bunu çox görürdüm sosial şəbəkələrdə, bu şeir çıxırdı qarşıma. Və hər dəfə oxuyanda fikirləşirdim ki, bu hazırlıqlı oxucu üçün yazılmış bir şeirdir. Məsələn, aşıq ədəbiyyatını bilən, klassik şeir, heyeca şeirini bilən, qoşmanı və s. bilən oxucular üçün maraqlı ola bilər. O, məsələn, müasir oxucu üçün zərzibam, ləlim, gövhərim, yaqut, yəmən, simuzərim ifadəsi heç vaxt tanış gələ bilməz də belə deyil. Və bu, mənə biraz qorxudurdu ki, bu şeiri səsləndirsəm, yəqin ki, əziyyətim boşa getmiş olacaq. Amma təsadüfən bu necəsən zalım şeiri, müəllif də İbrahim İlyaslıdır. Mən onu səsləndirdim, paylaşdım və səhər, belə deyək də, sosial şəbəkələrə girdim ki, hər yerdə o şeiri paylaşıblar. Bax, dinlədiyicə sizi insan dinləmək istəyir, ona görə sizdən şeir payı istəyirəm. Çox sağ olun. Müəllif Ramiz Rövşəndir, çox sevdiyim şeirlərdən biridir. Hələ həmin o şeiri səsləndirmək istəyərdim. Mən səni sevmirdim. Amma gecə idi. Bir bomboş vağzaldı, bir də biz idik. Yuxulu gözlərin gözümə dəydi. Yuxulu gözlərin tərtəmiz idi. Yuxulu gözlərin yuxu görürdü. Sən özün ən şirin yuxuydun ancaq. Yuxulu gözlərin yuxu görürdü. Mən sənin yuxunda yox idim ancaq. Mən gələn qatarın hayındaydım. Bir sərin gecə idi, bir ilıq nəfəs. Bir də ki, mən sənin yanındaydım. Yaxında olanlar yuxuya girməz. Sonra qatar gəldi, yuxum dağıldı. İstədim söz deyəm, karıxdım yenə. Qatar gecikirdi, mən darıxırdım. Sən mindin qatara, darıxdım yenə. Sonra o qatarın dalınca baxdım. Dedim, bu gecəni çətin dözərəm. Bir az da keçsəydi, ağlayacaqdım. Yaxşı ki, gülməyim tutdu özümə. Sonra da yol boyu uzandı kölgəm. Sonra da tək tənha qayıtdım evə. O gecə, o dünya, o qatar bəlkə tək bundan ötürüydü. Mən səni sevəm. Məncə ardını mən səsləndirməliyəm. Hüseyin Hüseynzadə bir söz. Sən başqa şəhərdəsən. Mən başqa bir şəhərdə. Xəyalən görüşərdik evlərdə, küçələrdə. Rastlaşdıq bir yaz şağı çəkiləndə duman, çən. Gözləməzdim. Nədənsə bir söz çıxdı dilimdən. Bir söz min illik yolmuş. Nə deyim belə dərdə? İndi bir otaqdayıq. Sən başqa şəhərdəsən. Mən başqa bir şəhərdə. Çox maraqlı bir söhbətimiz, poeziya. Poeziya söhbətimiz yarandı. Mən də darıxmışdım belə söhbətlər üçün. Hə, doğrudur. Belə söhbətlərə həqiqətən də ehtiyac var. Çox sağ olun. Bax, məşhurluqdan söz düşdü. Bu yaxınlarda Heydər Əliyev adına sarayda möhtəşəm bir konsertiniz oldu. İstəyirəm bu barədə bir az söhbət eləyək. Təəssüratlarınız necə idi? Hələ də elə bilirəm ki, yuxudayım. Çünki həqiqətən bir bədii qiraətçinin iki gün Heydər Əliyev adına sarayda konsert verməsi, bu özü bir mənim üçün bədii qiraət sənətində olmasam belə mənim üçün böyük bir möcüzə kimi görünə bilərdi.
Onu da qeyd edim ki, keçən yayda Yaşıl Teatrda da mən konsertim olub, bu da anşılaq olub. Və indi təəssüratlarıma baxıram, sanki elə bilirəm, böyük bir dağ götürülüb üzərimdən. Çünki biz aylarla hazırlaşdıq buna, heç vaxt olmayan bir poeziya gecəsi hazırlamışdıq. Quruluşçu rejissor Bəhruz Vaqifoğlu idi, senari müəllifi Pərviz Seyidli idi və burada avantgard orkestr, kamer orkestrinin müşahidi var idi. Çox böyük bir heyətlə biz bu konserti hazırlaşdıq. Dünya belə deyə, musiqisi üçün inci sayıla biləcək əsərlərin ifaları var idi, notlaşdırıldı. Dirijor Ellada xanım Məmmədova tərəfindən çox gözəl bizim poeziyaya aid olan şeirlər seçdik. Ümumilikdə bir senariləşdirilmiş bir teatral poeziya gecəsi oldu və düşünürəm ki, gələn reaksiyalar, eşitdiyimiz o müəyyən məqamlar ki var idi, bizə bildirirdilər. Tamaşaçılar da məmnun qaldılar. Artıq insanların bizdən gözləntisi bilirik ki, çoxdur. Və o gözlənti bizə məsuliyyət verir ki, daha neyin əməliyik? Bu araşdırmanı aparaq və yəqin ki, növbəti dəfə bundan da yaxşı bir şeylər taparıq. Elə qəşəng təmkinlə, gözəl, axıcı danışırsınız ki, sanki şeir danışırsınız dayanmadan. Bu indi istər-istəməz nitqimizə, belə deyək, toxupur, istər-istəməz biz... Təbii ki, tək mən deyiləm, yəqin ki, bu aktyorlarda da belə olur. Nitq təlimçilərində də ola bilər bu. Çünki biz efirdəyik və çox təəssüflər olsun ki, bəlkə də indi bizim belə normal danışmağımız, efirdə bu səhnə danışığına riayət eləməyimiz bəzilər üçün təəccüblü görünür. Yəni, yəqin ki, siz də bunu təsdiqləyərsiniz. Çünki efirlərdə bugün danışıqlar, ümumiyyətlə, söhbətlər elə bir tərzdə olur ki, şəxsən mən özüm sizlə oturub belə danışmağı, bayaq dediyim kimi, həqiqətən bəzən həsrət qalırıq. Çox təəssüflər olsun. Bildiyimə görə, şeirə görə işdən də qovulmuşsunuz. Şeirə görə də başıma nələr gəlir. Həmin an şeirdən qopmaq niyyətiniz olmadı? Yox, olmadı. Belə deyək də, bu Tanrının əli ifadəsi var. Yəni, bu bir itələyici qüvvə kimi baxırdım ki, bu məni, yəni, ged özünə artıq bu sahədə bir... Yer tap, sənin yerin bura deyil. Belə yanaşırdım. Düşünürəm ki, nə yaxşı ki, deyil olub. Ayrılıqların təkrarı. Məni gözəl xatırla. Kitablarınız haqqında biraz danışmaq istəyirəm. Bu ayrılıqların təkrarı romandı. Biraz dedektiv, biraz mistik aurası olan bir romandı və Akşin Evren iki müəllif tərəfindən yazılıb. Akşin Evrenlə biz bir yerdə. Əslində, bunu bir film senarisi kimi nəzərdə tutmuşduq ki, təqdim eləyərik. Sadəcə sonradan bu yazı prosesi o qədər sürətli və maraqlı alındı ki, biz dedik ki, elə qoy, roman kimi təqdim eləyərik. Məni gözəl xatırlayısa bir nəşriyyat tərəfindən təklif olundu. Çünki orada sırf mənim səsləndirdiyim və mənim ifamda populyarlaşan şeirlərdən ibarət bir kitabdır. Orada şeirlərim deyil. Bu bir antologiyadır, belə deyək də. Yəni, orada müxtəlif müəlliflərin şeirləri var və sadəcə mənim ifamda hansı ki, populyarlaşıb o şeirlər məşhurlaşıb, onlardan bir şeirlər kitabı çap olunub. Xəzər bəy, dəvətimizi qəbul edib gəldiyinizə görə təşəkkürümüzü bildiririk sizə. Söhbətimiz həqiqətən də çox gözəl keçdi. Qələminiz tükənməz olsun, səsiniz ucadan gəlsin hər zaman. Çox sağ olun, Həcər xanım. Sizə təşəkkür edirəm mən. Ümumiyyətlə, etiraf edəcəm ki, həqiqətən mən bura gələndə bir balaca müəyyən işlərə görə tələsdiyimi düşünürdüm, amma indi getmək istəmirəm. İstəyirəm ki, bu söhbətimiz davam eləsin. Madəm ki, mənə ayrılan vaxt burada bitir, eb yox, qalsın gələndə ki, yenidən görüşməyəm. Amma söhbətimizi mütləq ki, şeirlə yekunlaşdırmalıyıq. Onda Xəlil Rıza Ulutürkdən bir şeir deyim, çox sevdiyim şeirlərdən biridir. Eşitsəm gəlirsən, dönərəm yelə, öpərəm mübarək qədəmlərini. İçərəm bənövşə kipriklərindən asılan mirvari şəbnəmlərini, öpərəm mübarək qədəmlərini. Eşitsəm gəlirsən, uçaram inan, pəmbə bulutlarla qucaqlaşaram. Açaram köksümü yetdi iqlimə, dəli çaylar kimi aşıb daşaram. Pəmbə bulutlardan qucaqlaşaram. Sən elə bir gülsən ki, ömür bağımda, səni göz yaşımdan bəstəmişəm mən. Qönça bağlamısan göz qabağımda, səni dan yerindən istəmişəm mən. Mən evəm, sən mənim odacağımsan, bağbanam, sən mənim barlı bağımsan. Mən dağ bulağıyam, sən bulağlı dağ,
Dünyadan en büyük yumacağımsan. Eşitsem gelirsen, çıxaram yola. Bütün yollar boyu güllər əkərəm. İkimiz bir qəlbdə yaşayaq deyə, sənə qəlbim boyda bir ev dikərəm. Ürəyim o qədər yanıqlıdır ki, istərəm qanatlı bir quşa dönəm. Sənin tellərinə düzülmək üçün yağışa, zümrüdə, daşqaşa dönəm. Gürşadla, baharla ya qatarla gəl. Hər bir qədəmini könlüm izləyir. Yüz-yüz milyon-milyon dalğalarla gəl. Səni sahildə bir qaya gözləyir. Belə. Təşəkkür edirəm. Mən təşəkkür edirəm. Çox sağ olun. Çox sağ olun. Dəyərli tamaşaçılar, poeziya ilə başladıq, musiqi ilə davam edirik. Onun ifaları insanın qəlbinə yağ kimi yayılır. 6-cı Muğam televiziya müsabiqəsinin laureatı, Azərbaycan Dövlət Televiziyasının solisti Alma xanım Əhmədli gəlir. Buyursun. Sənə baxan bu gözlərimdən İcazə ver baxışım Nəfəs almağa səbəb olsun Qələmin məndən yazsın Yaşıyım sözlərindən Yazılan sətirlərin Qaranlığıma səhər olsun Bəlkə də belə bilmirsən Səni necə sevdiyini Bax üzümə görəcəksən Sən sevginin izlərini Ürəyim dolub daşır Yaxşı bax və düşün daşın Elə belə bilib keçmə sənə var olan hislərimi Neylərəm dünyanı sən olmasan yanında Deneylərəm axtarım sevgi yollarında Gözlərəm yorulmadan Neylərəm sən olmadan bu dünyada Sənlə bir ömrüm eşklə doymadan Neylərəm dünyanı sən olmasan yanında Deneylərəm axtarım sevgi yollarında Gözlərəm yorulmadan, neylərəm sən olmadan bu dünyada Sənlə bir ömrüm eşklə doymadan Qoyma sönsün bu qəlbimi Səninlə alınları Yaşamağı sən öyrət mənə Həyatın arınların Qorusun qanadların Eşq önündə ayaq yalın Qaçaram sənin ürəyinə Mən yarımam sənin yarın Bəlkə də belə bilirsən Səni necə sevdiyimi Bax üzümə görəcəksən Sən sevginin izlərini Ürəyim dolub daşır Yaxşı bax və düşün daşın Elə belə bilib keçmə sənə var olan hislərimi Neylərəm dünyanı sən olmasan yanımda Deneylərəm axtarım sevgi yollarında Gözlərəm yorulmadan Neylərəm sən olmadan bu dünyada Sənlə bir ömrüm eşqə doymadan Neylərəm dünyanı sən olmasan yanımda Deneylərəm axtarım sevgi yollarında Gözlərəm yorulmadan, neylərəm sən olmadan Bu dünyada sənlə bir ömrüm eşklə doymadan Xoş gəlmişsiniz Alma xanım. Xoş gördük. Salamlayıram sizi, bizi izləyən tamaşaçılarımızı. Hər vaxtınız xeyir olsun. Necəsiz? Çox yaxşı. Mən ümumiyyətlə həmişə bu doğma kanala gələndə bu hava çox gözəl olur. Əhval-ruhiyyəm yüksək olur. Nə gözəl. Bugün də eləyəm.
Ne güzel, çok şadım. İşleriniz necə gedir? İşler çok yaxşı. Həmşək kimi davam edirəm yarazlığa. Yeni mahnılar üzerinde çalışıram. Yeni kliplər üzerinde çalışırıq. Layihələrimiz devam edir. Növbəti konsert planları olacaq təbii ki. Hələ ki işləyirik. Ne güzel, ne güzel. Alma xanım, bax uşaqlıqdan evdə sənət, söz, musiqi şahid olmuşsunuz və musiqini seçmişsiniz. Bəli. Ancaq musiqini seçmişsiniz. Ancaq musiqi. Bəli. Maraqlıdır, görəsən musiqini seçməsəydiniz. Hansı sənətə meyil göstərərdiniz? Uşaq vaxtı əslində musiqini seçənə qədər ağlımda başqa sahələr də var idi, peşələr. Əvvəl hüquqşunas fikirləşmişdim, sonra gördüm, yox. Elə mənim üçün ən idealım musiqi sahəsidir. Amma sonralar bir ara psixoloq peşəsinə yelənmək istəyirdim. Amma son qərar musiqidə dayandıq və peşman deyiləm, çox şükür. Bilirsiniz, niyə sualı verdim? Çünki bildiyimə görə, eşitdiyimə görə, kətan üzərində yağlı boya ilə gözəl şəkillər çəkə bilirsiniz. Rəsmə həvəsim var, amma elə yüksək bacarığım yoxdur. Aha. Yəni, rəssam olmaq istəyi... İstəyi olub. Hər şey olub. O musiqini seçənə qədər hər bir sahəyə uşaq vaxtlarında şeir də yazırdım hələ. Yəni, şəkil çəkirdim. Yəni, belə maraqlı bir uşaqlığım olub da, belə hər sahəyə həvəsim olub. Adətən doğrudan uşaqlar da elə olur. Bəli, bəli. Bir həftə həkim olmaq istəyirsən, bir həftədən sonra musiqiçi. Bir həftə pultu götürüb müğənniliyə elirdim evdə. Bir həftə, nə bilim, şiir yazırdım, sonra gördüm ki, yox, elə ən ideal seçim mənim üçün musiqidir. Bu yaxınlarda çox maraqlı, çox gözəl mahnınızı bölüşdünüz izləyicilərlə. Bəli, sən olmasan mahnısı. Sən olmasan, elə indi də ifa etdiniz bu mahnını. Maşallah. Çox sağ olun. Bir aya 10 milyondan çox izləmə gəlib bu mahnıya. Son ayın deyək də, bu son 2 ayın xitinə çevrildi bu mahnı. Bəstəsi Mironundur, sözləri isə Leyla xanımındır, onlara da. Buradan təşəkkür edirəm. Gözləntimdən daha yüksək nəticə aldı. Mən bu mahnı oxuyanda adətən mahnılarımı trend olsun deyə oxumuram. Amma bu mahnını paylaşanda bu qədər gözləntim yox idi. Bilirdim ki, sevilən bir mahnı olacaq. Amma bu dərəcəyə qədər yüksələcəyini təsəvvür eləməzdim. Amma nə yaxşı ki, belə oldu. Mənim üçün də çox sevindirici bir aldı. Ən uğurlu işiniz adlandıra bilərik bu mahnını? Son 2-3 ili nəzərdə tutsaq, ən uğurlu bunu adlandıra bilərik məncə də. Elə yeri gəlmişkən, növbəti ifanızı rica eləyək. Gəlsin, növbəti ifa özbəstəmdir. Son 2 həftədir, 2-3 həftədir mahnı işıqızı görüb. Sözlərini bizim böyük şairimiz Nərman Həsənzadənin sözlərinə bəstələmişəm. Aranjman isə Teymur Şahmarov eləyib həmşək kimi. Nə gözəl. Məmniyyətlə. Buyurun. Elə dayanırsan, elə baxırsan, elə bir qarşında quru bir daşam, ipək saçlarını bir bax oxşayan, elə bir hardasa mən olmamışam. Elə dayanırsan, elə baxırsan, elə bir qarşında quru bir daşam, ipək saçlarını bir bax oxşayan, elə bir hardasa mən olmamışam. Elə dayanırsan, elə baxırsan.
seni dostlarımla, tanışlarımla. Ben tanış ederdim ne baksa bir gün. Güzel ifanıza göre teşekkür ederim. Çok sağ olun, ben teşekkür ederim. Mühteşemdi. Amerika seferinizden danışmak istedim. Bildiğime göre 3 ştatda konsert vermişsiniz. Necəydi abu hava? Abu hava çok güzel idi. Ümumiyyətlə, ben böyle bir şey müşahidə etmişim ki, biz ülkeden tez-tez çıxırıq konsertler için, seferler için. Eğer burada bize müəyyən qədər ihtiyac varsa, orada iki qat ihtiyac var. Çünkü xaricdə yaşayan azərbaycanlılarımız, həmyerlərimiz musiqiyə yaxşı mənada acdılar. Yəni çox həvəslidirlər. Konsert olsun, tədbirlər olsun. Bizi o qədər gözəl qarşıladılar. Yəni artıq bir neçə ay keçməsinə baxmayaraq mən hələ də o abu havada qalmışam. Hətta deyərdim gələndən bir neçə gün o abu havadan çıxa bilmirdim. Çox darıxırdım. Çünki çox gözəl bizi qarşıladılar, yola saldılar. Bir konsert Kaliforniya ştatında oldu, San Francisco'da. Növbəti konsert Şimali Karolina'da oldu. Növbəti Washington'da. Amerika'daki Azərbaycan səfirliyinin də dəstəyi oldu bu konsertlərdə. Təbii ki, onların da bahəm təşkilatçılığı ilə baş tutdu. Və mən çox şad oldum. Yəni, bu abu havanı yaşadığım, bu səfəri etdiyim üçün çox sevindim. Yəni, həqiqətən o qədər gözəl abu hava var idi ki, auditoriyada, səhnədə biz tamaşaçılarla danışırdım. Yəni. Nə gözəl. Arzu edirəm ki, belə bu cür gözəl qastrol səfərləriniz çox olsun. İnşallah, çox sağ olun. Adətən muğam ifaçılarımız bu xəttdən kənara nadir hallarda çıxırlar. Amma siz, maşallah, özbək dilində... Özbək, onu da bilirsiniz. Bəli, çox-çox dillərdə jest edib belə ifalar eləyirsiniz. Kifayət qədər də sevilir. Mən düşünürəm ki, bu belə deyək, auditoriya toplamaq üçün söhbət ölkə hüdudlarından kənardan gedir də. Yəni, özümüzə yaxın olan millətlərin musiqisində ifa eləyirəm bəzən. Düşünürəm ki, kütləni böyütmək üçün yaxşı üsuldur. Ona görə ifa eləyirəm. Yəni, türk musiqisi heç zaten bizim üçün rahatdır ifa eləmək. Amma bir neçə dillərdə də ifa eləmişəm. Xarici dillərdən ibarət albom çıxarmaq fikriniz yoxdur? Əslində, yaxşı fikirdir. Bu fikrinizdən yararlana bilərəm. Nə gözəl. Yaxşı fikirdir. Ola bilsin, gələcəkdə bir neçə mahandan ibarət toplayarıq. Maşallah, maşallah. Boş dayanmırsınız. Çox sağ olun. Heydər Əliyev sarayında da solo konsertiniz baş tutmuşdu. Bəli, bəli. Çox da böyük maraqla qarşılandı bu konsert. Maraqla qarşılandı. Öz təəssüratlarınız necədir, məhz sizin? Bu konsertdən sonra çox təkliflər oldu, çox insanlar tərəfindən xüsusi diqqət görürəm. Elə hamı öz təəssüratlarını mənimlə bölüşürlər, rəylərdə olsun, sosial şəbəkələrdəki. Yəni, o konsertin hələ də abu havasında qalmışıq. Əslində, bu mənim 4-cü solo konsertim idi. Ondan əvvəl Beynəlxalq Muğam Mərkəzində 3 dəfə solo konsert vermişdim. Amma ilk böyük arenada, auditoriyada, Heydər Əliyev Sarayında konsertim oldu. Mənim üçün, belə deyim, çox sevindirici bir haldır. Yəni, hər bir ifası üçün, hər bir müğənni üçün. Ələ xüsus da, yəni, mən bu yaşımda bunu eləməyi bacardımsa, özümə bir hədəf qoymuşdum. Amma, yəni, düşünməzdim belə tez bacara bilərəm, amma çox şükür ki, bunun öhdəsindən gələ bildim.
Amma təbii ki, davamı da olacaq. Bundan kifayətlənmək istəmirəm. Maşallah. Elə bax, o davamdan soruşmaq istəyirəm ki, sizi sevənlər sizdən nə gözləsinlər? Hansı yeniliklər olacaq bu üçün? Məndən konsert gözləsinlər. Yeni mahnılar gözləsinlər, yeni kliplər gözləsinlər. Planlar çoxdur. Planlar çoxdur. Alma xanım, dəvətimizi qəbul edib gəldiyinizə görə sizə təşəkkürümüzü bildiririk. Mən təşəkkür edirəm. Konsertlarınız, qastrol səfərləriniz bol olsun. Çox sağ olun. Sevilib seçilən ifalarınız bol olsun. Azərbaycanı həqiqətən də çox gözəl təmsil edirsiniz. Təşəkkür edirəm. Bizə də vaxtınızı, dəyərli vaxtınızı ayırdığınız üçün çox sağ olun. Bu kanal mənə ən doğma kanaldır. Mən 2017-ci ildən Azərbaycan Dövlət Televiziyasından salis kimi fəaliyyət göstərirəm. Artıq bura mənə çox doğmadır, doğmalaşıb. Hər zamanda mənim uğurlarımı tamaşaçılara işıqlandırırsınız. Bəli, həmsinin solo konsertimi də. Mən təşəkkür edirəm ki, nə yaxşı ki varsınız. Çox sağ olun. Son nöqtəni isə ifanızla qoyaq. Gəlsin. Hər şeydə biraz o düşünür adam, havada ayrı tam, suda ayrı tam, həyat gözlərində dəyişir tamam, elə bil yenidən yaranmalıdır. Gecə xəyal oyuna yatıb hər səhər Görmək ümidi ilə oyanmalıdır eşq Həyata baxmalıdır nağıllar kimi Min bir möcüzəyə inanmalıdır eşq Sən yerində bərk dayan deyim biləsən Hər şey məhv olacaq biraz büdrəsən İncə ip üstündə dayanmaqdır eşq Onu hər görəndə dolaşdıqca bir susur odanırsa dünya elə bil nə sarı Dahi rejissor Stanley Kubrick deyib ki, məncə Tanrı əvvəlcə obrazları, sonra isə insanları yaradıb. İndi dəvət edəcəyimiz qonağımız həm səhnədə ona biçilmiş obrazları canlandırır, həm də
öz obrazını daim təkmilləşdirir. Qarşılayın. Respublikamızın əməkdar artisti, sevilən aktrisamız Şəlalə Şahvələd qızı gəlir. Buyursun. Şəlalə əzizim, xoş gəlmişsən. Çox sağ ol. Necəsən? Yaxşı, şükür, yaxşılıqdır. Şəlalə görəsən uşaq olanda kim olmaq istəyib? O. Sovet vaxtı belə qəribə uşaq arzuları var idi da. Kim kosmonavt olmaq istəyirdi? Və mən 4-cü sinifdə... Pilot olmaq istəyən var idi. Liftör qız. Yox, yox, onu istəmək. Liftlə oynuyorduq, amma liftör olmaq istəməmişəm. 4-cü sinifdə elə yadımdadır ki, imla yazırdı. Və orada kim, hansı sənəti istəyir? Mən Valentina Tereshkova haqqında yazmışdım və kosmonavt olmaq istəyirdim. Mənim də anam çox hər şeyi ciddi qəbul edirdi. Mənə deyirdi ki, yox, olmaz deyir. Sən gözlərin pis görür, deyir. Gözləri pis görən kosmonavt ola bilmək. Və hər il dəyişirdi. Gəx istintakçı olmaq istəyirdim. Nəsə, kriminalistikaya meylim böyük idi. Sonra jurnalist olmaq istəyirdim. Hətta 7-ci sinifdə bizim bir Mingəçevirdə qazetimiz var idi. O vaxt Rus Cagini Mingəçevirdə Mingəçevir işıqları gedirdi. Ora məqalə yazmışdım. Bu barədə bilgim var. Çox maraqlıdır ki, məndə də belə istək olub doğrudan da. Hələ bax, o 7-8-ci siniflərdə mən də jurnalistika ilə maraqlanırdım. Ona görə yaxın nəsə kontakt hiss etdim. Yəqin ki, onlar hamısı axtarışlar idi. Çünki bir ara müğənni də olmaq istəyirdim. Hətta haradasa bir 10 yaşımda bizim həyətimizdə belə çox qurumuş bir gilanar ağacı var idi. Və özüm o qədər özümün yanındayım ki, deməli, baxırdım aya və aydan xahiş edirdim ki, məni alıb Qaçova eləsin. Amma o vaxtı, yəni, aktris olmaq, müğənni olmaq heç ağlımdan keçmirdi. Sonralar, yəni ki, sonra məktəbi bitirəndən sonra İqtisadiyyat Universitetinə qəbul olunmadım. Və bir il sonra İncəsənət... Nə yaxşı ki, qəbul olunmadın və İncəsənət Universitetinə qəbul oldun və hal-hazırda sevilən aktrisamızsan. Məncə turşun əsl zamanıdır. Çox maraqlıdır. Teatra gəlişin necə baş tutdu? Adətən... Bu belə də asan baş vermir. Bəli. Özdə ki, birinci kurs tələbəsi necə bunu bacardı? O vaxtı bizim müəllimimiz Azərpaşa Neymətov olub. Azər müəllim bizim bir neçə qrup yoldaşımızı oraya apardı. Ax Paris-Paris tamaşasına əvvəl dublör, sonra elə özümüz o rollarda qaldıq. Çünki yaşımıza uyğun rolları idi. Elə ondan sonra... Bax, mənə çox maraqlıdır, bilmirəm. Bəlkə tamaşaçıların bir qismi bilir, amma mən istəyirəm ki, bilməyənlər də bilsinlər ki, Şəlalə xanım o qədər istedadlı aktrisadır ki, hətta rola görə bir dəfə saçını da qırxmışdı. Səhv eləmirəmsə, Elçinin Şekspir əsəri idi. Piyesi. Orada bir kiçik rolu idi, ər arvaddı. Rejissor da Moldovadan gələn rejissorumuz idi, Petro Vacherov. Deyir, sənə sürprizim var, sənə sürprizim də, mənim də saçlarım buradan. Deyir, keçəl eləyərik saçım, deyirəm, problem yoxdur, mən özüm arzusunda olmuşam ki, rola görə nəsə eləyim. Və bu rol də sənə uğur gətirdi, hə? Bu roldan sonra sən Respublikanın əməkdar artisti adına layiq görüldün. Bax, yazmaqdan, istedaddan danışdıq. Dramaturji fəaliyyətin də var. Hekayələr, piyeslər yazırsan. Nə zaman özündə, bax, yazarlıq bacarığı kəşf elədin? Əslində, uşaqlıqdan. Çünki bizim çox yaxşı bir ədəbiyyat müəllimimiz var idi. Ana dilə ədəbiyyat. Və o həmişə bizdən xahiş edirdi ki, nağıllar yazaq. Və onda da seçilirdim. Sonra nəsə bir... Əvvəl mən elə bilirdim ki, mən nəsə, hansısa rolum çatmır mənə, yəni ki, nəyisə oynamalıyam o fikirlərdə. Çünki hətta mənim bir
arada yazmayanda ben özümle danışırım. Yazandan sonra onlar keçip gelir ve ben çok rahatım. Aha. Bunu daha böyle derinden öğrenmeyi hardasa 4-5 yıl bundan evvel başlamışım. Ramiz Fetəliyevin rehberliği altında aktörler evinin dramaturji laboratoriyası. Oraya nesə cəlb edirdiler. Ben de yazdım Zayıfka ve yazdım, girdim, oradan keçdim. Bir iki dəfə yoxladılar. Sonra bir piyes yazdıq. Yani səhnələşdirmək filan düşünmürsən? Hələ də onun axırıncı bir 3-4 vərəqi var, onlar redaktə eləyirəm. Sujeti maraqlıdır mənim üçün. Çünki biz Sovetski dediyimiz küçələr, onlar söküləndə hələ ki bu yuxarı Nagorno qalıb. Və biz orada yaşayırıq. Elə orada da çoxlu itlər var idi. Mən də elə qorxurdum, axşamlar keçirdim, məsələn gözləyirdim ki kimsə gəlsin, keçsin, sürü ilə gedirdilər, gəlirdilər. Sonra orada bir ət dükkanı var idi. Oradan çıxdı, dedi ki, qorxma, deyir. Burada deyir, köçən adamların itləri də qalıb. Biz arada baxırıq, onlar deyir, hücum eləməzdər. Mənə çox təsir elədi. Sonra Ramiz Fətəliyev dedi ki, biz hansısa bir mövzu tapaq, yazaq. O mövzu yadıma düşdü. Sadəcə əlavə elədim ki, onlar öz yerlərini qaldığı yerlərdə gözləyirlər və ondan sonra belə bir sujet əmələ gəldi orada. Şəlalə, bax, bilirəm ki, uzun müddətdir ki, adətən aktorlar teatrdan əlavə seriallarda da çəkilirlər, filmlərdə çəkilirlər, bədii filmlərdə çəkilirlər. Amma Şəlalə nə üçünsə bir müddət belə fasilə verdi. Yalnız teatra özünü həsr elədi. Niyə? Nə ilə bağlı idi? Nədən küsmüsən? Senarilər mən biraz baxanlar deyəcək yekə xana yanaşıram. Amma ki, eyni səbkidə rollar, senarilər yəni ki, uyğun deyildi. Həm də ki, belə cəlb eləyən bir təklifim olmadı. Həm də ki, teatrda işlərim çox idi. Bilirəm ki, kofi içməyi çox sevirsən. Bir şəhər əfsanəsi dolaşır ki, kofi insanın yuxusunu daha da uzaqlaşdırır. Düz deyirlər. Bir kofiman kimi nə deyə bilərsən bu barədə? Birincisi, tövsiyə eləyərəm ki, özümə azaldım. Aha. Yəni, kofinin belə dadını o qədər yaxşı bilirəm və hiss eləyirəm. Hərdən markasını da belə dadından deyə bilərəm. Yuxu qaçmır, Şəlalə. Qaçır. Ona görə günün birinci yarısını. Həm də onu bilirəm ki, mətbəxtlə aran çox yaxşıdır. Özəlliklə də şirniyyatlarla. Hə. Amma uzaq durmağa çalışırsan. Bayram qabaq, şəkər bura, paxlava. Çox sevirəm paxlavanı. Paxlavanı özüm də çox yaxşı pişirirəm. Necə uzaq duracaqsan? Yoxsa bir planın var? Duxovkamız yanır. Təzəsini də almaq fikrim yoxdur. Aha. Və salam. Ən yaxşı həldir bu. Məncə tuşun əsl zamanıdır. Şirniyyat dadlıdır, amma çox yemək bizlərə olmaz. Bəli. Çox, çox. Dantanın yubiley tamaşası bu yaxınlarda təqdim olundu tamaşaçılarımıza. Oradakı canlandırdığın obrazdan danışmaq istəyirəm. Oradakı canlandırdığım obraz Səfore obrazıdır. Çox maraqlıdır. Mən belə ona yaxın obrazım olub, hardasa bir 15-20 minutdan qabaq. Ərşad Ələkbərovun məşqləri bayram kimi keçir. Və rolun böyüklüyündən, kiçikliyindən asılı olmayaraq eyni diqqəti göstərir və çalışır ki, o rol, o obraz görsənsin. Bu çox vacibdir aktor üçün. Aktor heç vaxt səhnədə rejissor tərəfindən diqqətsiz qalmamalıdır. Mən o tamaşanı çox sevirəm. Çünki orada həm oynuyoruq, həm oxuyuruq. Yəni, ansambl var. Hamı bir-birini hiss eləyir. Bir-birinə, necə deyilər, balet eləyir ki, sən baxa, sözləri unutma, birdən unudarsan. Çünki orada çox sürətlə oynuyoruq. İstilik var o tamaşada. Ərşadın özü var orada. Şəlalə, sənə gözəl rejissorlar arzu edirəm. Amin. Gözəl quruluşlar, gözəl ssenarilər, gözəl filmlər, tamaşalar arzu edirəm. Bol-bol uğur, həmişə səhnədə ol, gözəl ol. Dəvətimizi də qəbul edib gəldiyinə görə sənə təşəkkür edirəm.
Çok çok hoş idi. Teşekkür ederim. Aziz tamaşaçılar, vaxt yetişdi. Heç istəməsəm də sağollaşmalıyıq. Amma cəmi bir həftəlik sağollaşırıq. Gələn həftə eyni vaxtda görüşmək ümidi ilə. Hələlik.